Axşamınız xeyir, fevralın 9-una cinayət işində xəbər vaxtıdır. Elm və Təfəkkür Universitetinin prorektoru Tariyel Əhmədovun öldürülməsində təqsirləndirilən həmin universitetin rektoru Müşfiq Atakişiyev, Dəyanət Quliyev və Samir Quliyevin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Fevralın 9-unda Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Siyavuş Hacıyevin sədrliyi ilə baş tutan iclasda şahid qismində Məlahət Quliyeva ifadə verib. O bildirib ki, təqsirləndirilən Samir Quliyevin anasıdır. Onun sözlərinə görə digər təqsirləndirilən Dəyanət Quliyevi yaxın qonşusu olub, təqsirləndirilən Müşfiq Atakişiyev isə tanımayıb. Şahid qeyd edib ki, övladını halal zəhmətlə böyüdüb. Samir çox yaxşı övlad olub. Evimizdə bir beçənin də başını kəsməyib. And içirəm o tək Allaha ki, o düzgün düzgün danışıram. Oğlum heç vaxt cinayətə meyilli olmayıb, deyə şahid ifadəsində göstərib. O söyləyib ki, Dəyanət Quliyev həbs olunandan sonra oğlu Samir Quliyev narahat olmağa başlayıb. Oğlum daha sonra mənə dedi ki, mama, belə bir hadisə olub, yaşlı kişi qətlə yetirilib, həmin hadisədə mən iştirak etmişəm. Mən də oğluma dedim ki, gərək etməyəydin, bir hadisədir, baş verib, gərək olmayaydı, mərhum həyatda qayıda bilsəydi, mən öz həyatımı ona qurban verərdim, deyə ana ifadəsində göstərib. Məlahət Quliyevanın sözlərinə görə oğlu ilə söhbətində ona məlum olub ki, bu işlə bağlı Samirlə Dəyanət arasında pul söhbəti olub. Oğlumun dolanışığına kömək edəcəyini, ev tikməyinə yardım edəcəyinə söz verib. Amma bu vədləri yerinə yetirməyib. Oğlum rayonda daxmada yaşayıb. Bütün bunları mənə oğlum Dəyanət həbs olunmazdan bir müddət sonra danışıb. Şahid istintaqa verdiyi ifadəsi elan edilib. Daha sonra qeyd edib ki, oğlunun sözlərindən ona məlum olub ki, Müşfiq Atakişiyevin sifarişi ilə 30 min dollar müqabilində bu cinayəti törədib. Amma həmin vəsaiti oğluma verməyiblər. Oğlumun sözlərinə görə 300-500 manat veriblər. Sonradan oğlum Müşfiqlə görüşmək istəyib. Amma Dəyanət buna imkan verməyib. Oğlum da belə başa düşüb ki, Dəyanət onun adında Müşfiqdən pullar alıb, amma ona verməyib. Buna görə də onun Müşfiqlə görüşməsinə imkan verməyib, deyə şahid ibtidai istintaq zamanı verdiyi ifadəsində qeyd edib. Şahid Məlahət Quliyev ibtidai istintaq zamanı verdiyi ifadəsini məhkəmədə təsdiqləyib. Bildirib ki, oğlu burada günahkar deyil, o qurban olub. Oğlum cahil idi, heç bir savadı olmayıb. Ümumiyyətlə, həmin adamı belə tanımayıb. Nə desəydilər, onu da edərdi. Bir ana kimi onun bağışlanmasını istəyirəm, deyə şahid ifadəsinə belə yekun vurub. Növbəti məhkəmə iclası fevralın 21-də davam edəcək. İttihama görə Elm və Təhsil Mərkəzinin Təfəkkür Universitetinin prorektoru Tariyel Əhmədovun 16 sentyabr 2011-ci il tarixdə qəsdən öldürülməsi faktı ilə bağlı başlanmış cinayət işi üzrə həyata keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində cinayəti törətməkdə təqsirləndirilən şəxslər ifşa edilib. İbtidai istintaq zamanı həmin universitetin rektoru vəzifəsində işləmiş Müşfiq Atakişiyevin Tariyel Əhmədovu öldürməyi, qohumu Dəyanət Quliyevə sifariş verməsi, sifariş əsasında isə Samir Quliyevin cinayəti törətməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasən rektor vəzifəsinə qalmasına və düzgün nüfuzuna maniyyə kimi qəbul etdiyi Müşfiq Atakişiyevin qisas məqsədi ilə pul müqabilində zərər çəkmiş şəxs Tariyel Əhmədovun öldürülməsini, öz qohumu Dəyanət Quliyevə sifariş verməsi, onun isə 40 min ABŞ dolları müqabilində, habelə gələcəkdə maddi və mənəvi dəstək olmaq şərti ilə bu cinayət sifariş verdiyi həmkəndlisi Samir Quliyevin bir neçə gün zərər çəkmişi izləşdikdən sonra Bakı şəhəri Yasamal rayonunun Şərifzadə küçəsində yerləşən idman meydançalarından birində küt əşya ilə bir neçə dəfə onun baş və bədəninin müxtəlif nahiyələrinə zərbələr endirərək ölümünə səbəb olan xəsarətlər yetirməsi müəyyən edilib. İttiham haqqında qeyd edilib ki, təqsirləndirilən Müşfiq Atakişiyev Təfəkkür Universitetinin rektoru işləyərkən universitetin prorektoru Tariyel Əhmədovu özünə rəqib hesab edib. Gələcəkdə onun rektor da ola biləcəyini düşünüb. Atakişiyev belə qənaətə gəlib ki,
Əhmədovu aradan götürməklə işləri həll edə bilər. O bu vaxtda bacısı oğlu polis əməkdaşı Dəyanət Quliyevə danışıb. O Dəyanətə Əhmədovu maşınla və ya küt alətlə vurmağı tapşırıb. Dəyanət Quliyev bundan sonra uşaqlıq dostu Samir Quliyevlə görüşüb, prorektoru öldürmək üçün ona 40 min dollar verib. Plana görə prorektor şəhər gəzintisinə çıxan vaxt Samir Quliyev onu vurmalı idi. Samir Quliyev bir neçə gün izləmədən sonra səhər saat 4-5 radələrində gəzintiyə çıxan Əhmədovu tək yaxalayıb. O əlindəki dəmir boru ilə bir neçə dəfə Əhmədovun baş nahiyəsinə güclü zərbələr endirib, daha sonra cinayət alətini kimsəsiz əraziyə ataraq hadisə yerindən qaçıb. Müşfiq Atakişiyev və Dəyanət Quliyev Cinayət Məcəlləsinin 32.3, 120.2.5 sifarişlə adam öldürməkdə təşkilatçı, Samir Quliyev isə həmin məcəllənin 120.2.5 sifarişlə adam öldürmə maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb ediliblər. Məlum olub ki, təqsirləndirilən Dəyanət Quliyev hadisə vaxtı daxili işlər orqanlarında işləyib, o 2000-ci ildən 2020-ci ilə kimi Binəqədi rayon polis idarəsinin 7-ci polis şöbəsində əməliyyat müvəkkili işləyib. Samir Quliyev isə taksi fəaliyyəti ilə məşğul olub. Həmçinin Müşfiq Atakişiyev Elm və Təhsil Nazirliyinin İqtisadiyyat İnstitutunun icrası direktoru və həmin İqtisadiyyat İnstitutunun nəzdində İqtisad Elmləri sahəsində doktorluq disertasiyası şurasının sədri vəzifəsində çalışıb. Qeyd edək ki, İqtisad Elmləri doktoru Professor Müşfiq Atakişiyev Təfəkkür Universitetinin rektoru olub. Təfəkkür Universiteti 2017-ci ildə ləğv edilib. Tanınmış meyxanacı Akşin Fatih'in işlətdiyi Bay Fatih restoranda baş verən davaya görə açılan cinayət işi ilə əlaqədar məhkəmə prosesi başa çatıb. Binəqədi rayon məhkəməsində keçirilən prosesdə Akşin Fatih'in özü də iştirak edib. Hadisəyə səbəb Fatih ilə şəriki Füzuli Aliyev arasında baş verən narazılıq olub. Məhkəmə istintaqı zamanı toplanmış sübutlarla müəyyən edilib ki, zərər çəkmiş Aliyev restoranın sonuncu və yeni icra sı kimi obyekti gəlib və orada olan işçi heyətinə buna dair sənədlər göstərərək oranı tərk etmələrini tələb edib. Bu zaman restoranda çalışanlar Akşin Fatihlə zəng edərək məsələ ilə bağlı məlumat veriblər. Akşin Ömər adlı tanışı ilə restorana gələrək Füzuli ilə özünə məxsus əşyaları götürməklə bağlı mübahisə edib. Əşyaların Akşinə yaxud obyektin sahibinə məxsus olmasına dair məlumatı olmadığı üçün Füzuli buna icazə verməyib. Akşin isə öz işçilərinə özünə aid əşyaları götürməklə bağlı göstəriş verib. Cinayət işində təqsirləndirilən şəxs Vaqif Nadirov əşyaları götürmək istəyərkən qarşı tərəf buna mane olub. Nəticədə mühafizəçi işləyən Vaqif qarşı tərəfi itələyib, onlar arasında dartışma olub. Bu zaman hadisənin restoranda gül satan Fəridə adlı qadın telefonu ilə videoya çəkmək istəyib. Akşin isə qadının telefonunu əlindən alaraq yerə çırpıb. Məhkəmə belə qənaətə gəlib ki, hadisə zamanı təqsirləndirilən şəxs heç kimə xəsarət yetirməyib. Yuxarıda qeyd olunan işin hallarından belə nəticəyə gəlinib ki, mühafizəçi Akşin Fatihin göstərişlərini yerinə yetirib. Heç kimə hədə qorxu gəlməyib, xəsarət yetirməyib. Vaqif Nadirovun Cinayət Məcəlləsinin 221.3 maddəsi ilə nəzərdə tutulmuş cinayət əməlində təqsirliyi sübuta yetirilmədiyi əsasilə ona bəraət verilib. Fevralın 9-da saat 12 radələrində Kürdəmir rayonunun Şıxamlı kənd sakini 1981-ci il təvəllüdlü İlham İsa oğlu Aliyev yaşadığı evdə anası 1949-cu il təvəllüdlü Nəsibə Sultan qızı Aliyevaya və həmkəndlisi 1970-ci il təvəllüdlü Vüqar Davud oğlu Məmmədova, daha sonra isə kənd ərazisində digər bir həmkəndlisi 1980-ci il təvəllüdlü Famil Oqtay oğlu Şükürova kəsici deşici xəsarətlər yetirib. Qeyd edilib ki, hadisə nəticəsində Aliyeva və Şükürov ölüb, Məmmədov isə müxtəlif dərəcəli xəsarətlər alıb. Hadisəni törədən şübhəli şəxs
Polis əməkdaşları tərəfindən saxlanılıb. Kürdəmir rayon prokurorluğundan verilən məlumata görə faktla bağlı cinayət məcəlləsinin 120.2.7 iki və ya daha çox şəxsi öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Aliyev prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Dəhşətli cinayət hadisəsinin təfərrüatları məlum olub. Bununla bağlı redaktor Azad Danışan Şıxımlı kənd bələdiyyəsinin sədri Əmrah Cəlalov deyib ki, hadisəni törədən şəxs narkotik istifadəçisi olub. Anasının pulu ilə evdə yeyirdi, içirdi, yaşayırdı. Anasından satdığı yığan pulunu istəyib. Anası da isə verməyib. Buna görə də anasının başını kəsib, daha sonra həyətə çıxaraq qonşusunu bıçaqlayaraq öldürüb. Səbəbsiz şəkildə hadisə yerindən uzaqlaşan köhnə bazar deyilən yerə gəlib, orada daha bir şəxsi bıçaqlayıb. Həmin şəxs hazırda xəstəxanadadır. Mən də hadisə yerindəyəm deyə Əmrah Cəlalov müsahibəsində göstərib. Gəncə şəhəri Vaqif adına 8 nömrəli tam orta məktəbinin 4-cü sinif şagirdi Məmmədov Ağamir Azəroğlu fevralın 9-unda günorta saatlarında yaşadığı evdə özünə qəsd edərək intihar edib. Bu barədə Gəncə Daşkəsən Regional Təhsil İdarəsi məlumat yayıb. Qeyd olunub ki, Ağamir Məmmədovun intihar etməsinin səbəbləri məlum deyil. Faktla bağlı hüquq mühafizə orqanlarında araşdırmalar davam etdirilir. Sumqayıtda bıçaqlanma hadisəsi baş verib, hadisə şəhərin Hacı Zeynalabdin qəsəbəsində qeyd alınıb. Sumqayıt şəhər sakini 1990-cı il təvəllüdlü Məmmədov Əlfəddin Rüstəmoğlu ilə 2003-cü il təvəllüdlü Hüseynov Rəvan Racəb oğlu arasında mübahisə düşüb. Nəticədə 21 yaşlı gənc bıçaq xəsarəti alıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakıda 49 yaşlı qadın dəm qazından boğulub, hadisə paytaxtın Yasamal rayonu Yeni Yasamal ev 5 mənzil 87 ünvanında qeyd alınıb. Belə ki, Zülfiyyə Namazova hamamda dəm qazından boğularaq ölüb. Faktla bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Binə qəsəbəsində də bədbəxt hadisə baş verib, qəsəbədə yaşayan 38 yaşlı Aqil Fail oğlu Rəhimov dəm qazından boğularaq dünyasını dəyişib. Onun nəşi fevralın 9-unda Lerikə aparılıb və Monedigah kənd qəbristanlığında torpağa tapşırılıb. Bir övlad atası idi. Hadisə ilə bağlı hüquq mühafizə orqanlarında araşdırmalar davam etdirilir. Tovuz sakini özünü güllələyib hadisə rayonunun aşağı Quşçu kəndində baş verib. 1959-cu il təvəllüdlü Arif Rəhmanov yaşadığı evin arxa tərəfində quş vurmaq istəyərkən ehtiyatsızlıqdan öz ov tüfəngindən açılmış atəş nəticəsində özünə xəsarət yetirib. Faktla bağlı araşdırmalar davam etdirilir. Qəbələdə sakini ehtiyatsızlıqdan odlu silahdan açılan atəş nəticəsində yaralanıb. Qəbələ şəhər sakini Seyidovun odlu silahdan açılan atəş nəticəsində xəsarət alması barədə polisə məlumat daxil olub. İlkin araşdırmalar zamanı həmin şəxsin ov tüfəngi ilə ehtiyatsız davranması nəticəsində əlindən xəsarət aldığı müəyyən edilib. Seyidovun idarə etdiyi avtomobildən qanunsuz olaraq saxladığı həmin tüfəng aşkar edilərək götürülüb. Faktla bağlı araşdırmalar devam ettirilir.